Allaha and olsun mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən bu dilimdə hansı bir millət olursa olsun, millət olaraq, qardaş millət olaraq sevərəm. Amma mən dilimdə dəyişiklik eləyə bilmərəm. Çünki öz millətimin dili hamısından gözəldir. Öz millətimin torpağı, öz millətimin mənliyi məndən ötürü hamısından gözəldir. Qarabağa erməni iddiaları başlanan anda döyüş bölgəsindən uzaq, rahat şəraitini, iş gücünü, hətta ailəsini belə tərk edərək doğma torpağın mühafizəsinə könüllü qatılan oğullarımızın adını eşitdikcə, düşünən hər bir kəsin qəlbi qürur hissi ilə dolur, bu torpaqda yaşamağınla, Azərbaycanlı olduğunla fəxr edirsən. Vaxtı ilə torpaqlarımızın müdafiəsi üçün canını belə fəda etməyə hazır olan gənc vətən oğullarının əksəriyyəti bugün qayğıkeş ata, mehriban baba kimi həyatlarına davam edirlər. Onlardan biri də Mahmud Məhəroğlu Şükürovdur. Mahmud Şükürov 1960-cı il 20 sentyabr tarixində Qubadlı rayonunun Deştahat kəndində anadan olub. Hələ uşaq ikən imkansızlıq səbəbi ilə Mahmudun ailəsi Bərdəyə köçür. Hazırda onun yaşadığı Bərdənin Əliyanlı kəndi, vaxtı ilə Qubadlının Əliyanlı kəndindən köçənlərin məskunlaşdığı bir yerdir. Mahmud Şükürov 1979-81-ci illər ərzində Murmansk vilayətinin Severomorsk şəhərində tikinti batalyonunda hərbi xidmət keçir. Müharibə devrində təzə başlayanda bizim mütəxəssislər yox idi. Tank sürənimiz yox idi, top atanımız yox idi, qrad atanımız yox idi. Yəni biz onda ayıldıq ki, onlar bizim başımızı qatıbdılar. Bu nə vaxtsa olasıymış, bu nə vaxtsa bu qaçışlıq, bu hərci-mərcilik, bu işğalçılıq və bunlar heç bir sənətin yəsi olmasınlar. Ona görə də bu bizim əlimizdə deyildi, onlar apardılar bizi. Elə o ixtisasla yiyələndirdilər, lapatqadan, lomdan, nə bilim, kərpətindən, çəkişdən. Tam əksəriyyətini kimi dindirirsən, deyir Stroybatda. Amma hansı ki mən olduğum şəhərin 90%-i Marskoydu. Özdə, bəli, özdə mənim bu hərbiyə çox marağım olubdu. Elə bir ürəyimdən keçirdi, laf özüm heç bin öyrədən hərbiçi olum. Ya polis sistemində olum, indi qismət gətirdi, olmadım, indi bu Allahın qismətidir. Amma yəni özümün marağım var idi, olmadı. Mənim əlimdə deyildi ki. 1988-ci ilə qədər Qarabağdakı kənd və şəhər adlarının demək olar ki 80%-i erməniləşdirilmişdi. Qarabağda yüksək vəzifələr və hüquq mühafizə orqanlarına nəzarət də ermənilərin əlində idi. Artıq uyğun zaman yetişdiyini fürsət bilən mənfur qonşular Xan kəndində Qarabağın Ermənistana birləşdirilməsi üçün nümayişlərə başladılar. Hər bir rayonda başladı. O nə qədər ki o Xan kəndindən Bünövrəsi əvvəlcədən oradan qoyuldu, xırdalıqlarla qoyuldu, yavaş-yavaş şişdi rayonlara dağıldı. Bu bizim də rayonda bir çox ermənilər yaşayırdı, özü də çox dinç yaşayırdılar. Özü də postları bizim Azərbaycan xalqının postlarından hamısından yaxşı postlar idi. Yaşayışları çox yaxşı idi. Biz Azərbaycan xalqı qonaqpərvər, ondan sülhsevər millətdir. 1988-ci ildə tarixini bilmirəm. Da o ermənilər başlayıb Dağlıq Qarabağda olanları əzirdilər. Mahmud Şükürov vəziyyətin gərginliyi ilə əlaqədar vaxtı ilə ailəsinin köçüb gəldiyi doğma torpağı olan Qubadlını müdafiə etmək qərarına gəlir. O 1992-ci il iyunun 1-də könüllü döyüşmək üçün 2 illik müqaviləyə qol çəkir. Üzr istəyirəm, erməni bir yaltaq millətdir. Erməni, məsələn, görürdü ki, biz dirik, daimi bizim qoltuğumuzda olardılar. Erməni büyündü, erməni kimdir ki? Və elə bil, bu kimsə deyir erməni, ermənidə güc varmı ki? Erməni əvvəla az bir millətdir. 2 milyon düzəməlli millət deyirlər. Elə ayaq üstə bu millət gedir, ayağının altında qalar. Erməni olduqca qorxaq, olduqca ləyaqətsiz, şərəfsiz bir millətdir. Bunu hamı bilir ki, ermənin arxasında ermənin kürəyində kimlərin əli var. Onlar da böyükdülər, güclüdülər, inkişaf eləmiş devlətlərdilər. Onlar da belə yaltaq olmağı, qoltuq altdan keçməyi bacarırlar. Nəsə, bu böyük bir siyasətdir, mən onları bilmirəm, amma sadəcə olaraq onu bilirəm ki, ermənidə elə bir cəsarət yoxdur. Bax, sabah çıxaq, bizim bir oğlumuz ermənin onunla cavab verər. Ermənin hardadır elə? Ürəyi hardadır heylə gücü? Müharibənin ağır günləri o dövrdə hər kəsə təsir edirdi. Ancaq Mahmud Şükürov kimi mərd oğullar fiziki, psixoloji çətinliklərə baxmayaraq vətənin müdafiəsində əzmlə dayanırdılar.
Bir sığınağın gəzdəyi deyilən bir yer var idi. Çox hündür yüksəkli idi. Qalın da meşəli idi. Orada meşələr, mən deyirəm ki, Azərbaycanın tək-tək elə meşələri olar. Bir metrliyi görmək olmur meşənin qalınlığına. Orada biz 3 gün mühasirədə qaldıq. Bir tərəfimiz uçurum sıldırım qaya, bir tərəfdə duman gəldi, çən gəldi. 3 gün həm də xırda yağış yağdı. 3 gün aş, susuz. Heç aclıq yada düşmürdü. Susuzluq yada düşmürdü. Ancaq olduğun yeri hiss eləyə bilmirdin ki, haradasan. Duman o qədər qatı idi. Çox, çox, çox çətin günlər olubdu. Məsələn, erməni Qaraqaya yüksəkliyi var, Topağaç yüksəkliyi var. Elə oğlanlarımızı gözümüzün qabağında alıbdı. Qismətimiz gətirdik, güllər bizə dəyməyibdi. O topun gülləsi, o minamiyotun. Nə bilim, o snayperin, avtomatın gülləsi dəyməyib, günlərin o verilən suallara cavab verir. Yaşayırıq. Amma elə insanlarımız, elə şəhidlərimiz dünyasını dəyişib. 10 günlərlə, 12 günlərlə meyitlər qalıb orada çıxarda bilməmişik. Danışsaq, qutaraq şeydir. O acınacaqlı günlər, o ağır günlər, o çətin günlər. O itkilər, bir adamın yanında sağ-salamat deyib gülən adam bir qəfləti görsən getdi yanından, vurdular snayperlə, vurdular ya və yaxud başqa güllələrlə, qəlpələr dəydi. Mahmud Şükürovun ən ağır döyüşləri Qaraqaya yüksəkliyində keçir. Ermənilər həmin vaxt ən müasir döyüş avadanlıqları ilə yanaşı, tibbin son nailiyyətlərindən də istifadə edirdilər. Çox ağır, çox ağır döyüşlər getdi. Demək olar ki, bir 16 ağır zirehli toplar vurdu. 3 dənə krokodil vertolyotlar idi. 2 idi, 3 idi, qrat qurğuları işlədi, o toçka-toçka işlədi. O erməninin gücü deyil daha. Səhər saat 8-in yarısından başlayan axşam saat 4-ə qədər iynə kimi o qara qayanın hər tərəfə vuruldu. Bir yarım saatlıq onlar o iynə atan AGS-lər vardı. Onlarla başladılar, minamiyotla başladılar. Orada biz hardasa bir 8 şəhid verdik. Səhərsi gün tezdəndən çox güclü əməliyyat quruldu. Güclü əməliyyat nəticəsində bizim 2 postlar aldı. Orada xeylaq erməni itki verdi. Bir şey maraqlı idi. Erməni itkini vermişdi. Orada məsələn tək erməni deyildi. Cürbəcür saqqallı millətlər vardı. Da indi bunun danışmırdıq ki, bilək ki, bu hansı millətə mənsubdur, bu hansı millətin tərkibindədir. Bu demək olar ki, bir şeyin şahidi olduq orada. Bunların qanaxır xüsusi işbirislər vardı. Vurdular, o qan dayanırdı, qanaxmırdı. Qanaxmırdı, Allah and olsun. Qanaxmırdı, çəkib aparırdılar. Yəni, qanıkirmirdi. Amma bizdə yox idi. Bizdə dəyən güllə qanıkirdi. Çoxu qanaxmadan ölürdü. Mahmud Şükürov 1993-cü il yanvarın 1-də müqavilə müddəti bitdiyi üçün ordudan təxris olunur. Lakin təəssüflər olsun ki, Azərbaycan torpaqlarının azadlığı uğrunda döyüşlərə, könüllü şəkildə qatılan bir çox vətənpərvər oğullara məmur məsuliyyətsizliyi səbəbindən hələ də müharibə veteranı vəsiqəsi verilməyib. Mən bilmirdim o vaxtı bu zəhmət çəkənlərə veteranlıq verəcəklər, uca tutacaqlar. Və yəni mənim öz borcumu idi, borcumu gedib eləmişdim. Amma bugünlərim çox təəssüflər olsun ki, mən veteranlıq adından uzaq, o şərəfli adından uzaqam. O şərəfli adı mən bugün, onun heç bir haqiqiyyətin, maddiyyətini istəmirəm. Amma o torpaqda bugün də mən qulluq eləməyə hazıram. Amma nə üçün ki, mən o şərəfli adıma da qismət olmasın, o veteranlıqma da qismət olmasın. Azərbaycanın vətənpərvər oğlu istənilən vaxt torpaqlarımızın azadlığı uğrunda yenidən döyüşlərə qatılmağa hazır olduğunu da vurguluyor. O paltarı geyməyi özümə bugün də şərəf bilirəm. Mən bu torpaqda qulluq eləyib, bu torpaqda ölməyi mən bugün də özümə şərəf bilirəm. Elə belə dillə yox. Bax, müəyyən adamlar deyir ki, mənim eyni zamanda mənim balalarım. Çünki o tərbiyə, o sistem bizim bu axan damarımızdadır, qanımızdadır. Hər vaxt hazırıq. Hər vaxtda ham hazır olmalıdır. Çünki hər bir adam öz anasını, bacısını gözləyir.
gözləməlidir. Mən gözləyim ki, mənim anamı, ailəmi, mənim bacımı, mənim qəbirdə torpaqda yatanım kimsə gəlsin, xaricdən müdafiə eləsin. Elə hazır mən özüm varam da burada. Hər vaxt hazırıq.